Azərbaycanda xəstəxanada anaya qızı olduğunu deyib oğlan uşağı verdilər. Ölkə TV xəbər verir ki, bu barədə sənə axtlardan verilişinə bacısını axtaran qadın danışır. O söyləyib ki, ailədə 5 oğlan, 4 qız olublar. Anama qız olduğunu söyləyiblər. Amma bacım dünyaya gələndə əkimlər xəstəxanada anama oğlan uşağı veriblər. Anam da bu mənim uşağım deyil deyib, sonra başqa bir qız gətiriblər. Anam yenə də uşağın da onun evladı olmadığını bildirib. Xəstəxanadan çıxanda birinci gətirib verdikləri oğlan uşağını anama veriblər. Bu hadisə 1967-ci ilin martın 14-də Balacan rayonundakı doğum evində olub. Bakı şəhərində bədbəxt hadisə baş verib. Hadisə Samal rayonunda qeydə alınır. 1988-ci il təvəllüdlü Əhmədov Rəfail Məhərrəm oğlu yaşadığı binanın 17-ci mərtəbəsindən özünə atıb. O hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Hadisənin baş vermə səbəbləri araşdırılır.